Naxçıvanda Muxtar Respublika Gənclərinin 8-ci konfransı keçirilib. Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 100 illik yubileyinə həsr olunan tədbir Cümhuriyyət varisləri Azərbaycanın gələcəyi mövzusuna həsr edilib. Dövlət rəsmilərinin də iştirak etdiyi konfransda Naxçıvan Muxtar Respublikasının 8 rayonundan ümumilikdə 360-dan çox gənc qatılıb. Toplantıda Cümhuriyyətin 100 illiyi münasibətilə keçirilən tədbirlər, layihələr haqqında məlumat verilib. Rəsmi hissədən sonra Bakıda keçiriləcək Azərbaycan gənclərinin 8-ci forumu da iştirak edəcək nümayəndələrin adları və konfransın qərarı oxunub. Daha sonra isə Naxçıvan Dövlət Rəqs və Mahnı Ansamblının kollektivi konsert proqramı ilə çıxış edib. Naxçıvan gənclər daimi çox fəal olub, çox çevik tədbirlərdə, müxtəlif layihələrdə və həqiqətən də çoxlu ideyalar Naxçıvandan gəlir həm nazirliyə, həm də gənclər təşkilatlara. Bu səfər də bildiyiniz kimi 3 ildən bir keçirilən bizim Ümum Respublika Gənclər Forumun onun zona tədbiri burada Naxçıvanda keçirilir. 8 rayon üzrə ən fəal gənclər burada bu zalda toplaşıblar.